Ha deməkdir. Bu harda belə bir şey var. Bu müsəlmançılıqda belə bir şey varmı? Yoxdur. Ona görə də kimlərsə ki, Fariyə qapılıblar, o savatsızlıqdandır, o dünya görüşü olmamaqdandır. Nə biləmi, nə dey, müsəlmanları qırılarmış. A, İsrail Fələstin bu hadisələr olmasaydı İsrail ö, Fələstini vuracaıdımı? Bu əməliyyatları keçirdəcəıdımı? Əslində Sən bir günün ərzində min dənə kimdən raketi burax, insanlar oturub evdə otduqları yerə başına töyk, qır insanları. Cavab atəş ilə cavablan. Dünya çarxçasına ki İsrail qırır müsəlmanları. Müsəlmana nə ayğatı var idi o günkü o hadisələr? Bəli, ə, müsəlmanlar ziyan gördü, ailələr, insanlar, uşaqlar, bütün müsəlmanın evladları dünyandır. Də, bu dəhşətdir, bu səhnələrə baxmaq olmaz. Dəymək lazımdır. Siz, də, təcili dayandırmaq lazımdır bu qarşıdurmaları uşaqlar dünyasını itirirlər, qadınlar, xəstələr, qocalar. Ha bunu deyən yoxdur. Bir bir tərəfdən çıxış elə. Bir mə bir, bir tərəfli. Yaxşı, Fələstinəki ölənlər insandır, İsraildə yaşayan insanlar insandır. Bunu da Allah yaradıb da. İndi bunların dini budur. Nəyin əməliyik biz? O baxımından Çox Azərbaycan çox diqqətli olmalıdır. Çox belə bir faryalara qapılmıyaq. Neytral mövqe tutmaq mümkündürmü? Tilman bə, Nitral... belə bir vəziyyətdə tam belə ə, tam bəyanatlar, açıq dəstək bəyanatları vermədən, açıq dəstək vermədən, yardım etmədən bu prosesin biz Rusiya-Ukrayna müharibəsində o bir qədər o balansı qoruya bildik mərhələyə qədər və bu 2 il ərzində çalışdıq ki, Azərbaycan birmənalı şəkildə ocağın içində olmasın. İsrail-Fələstin münaqişəsində də eyni ə, belə deyilikdə mövqey balansı qoruya biləcəkmi? İmkan var gəmi böyük güclər bizə. Balansı qoruyacağıq. Çünki OK-dan müstəqil, səlisl, dəqiq bir xarici siyasət tülüdürük ki biz. Mən düşünmürəm ki bu məsələdə də biz hansısa bir yanlışlığa yol verəyik. Amma, amma bir də var cəmiyyətin qınığı. Cəmiyyətin qınığı, toplumun qınığı. Bax məni bu narahat edir ki cahil insanlar Safsız insanlar durub elə şeylər yazırlar, sosial şəbəkələrdə paylaşırlar ki. Ha, qarın İsrail xalqını yer üzünə silmək lazımdır, bəf eləmək. Niyə? İsrail xalqını sən mi yaratmısan? O insanı sən mi yaratmısan ki, sən onun yox olmağının əmrini verirsən? Yaradan Allahdır. Allah özü bilər. Yarattığını özü qoruyur, yox etdiyini özü yox edir. Sən kimsən ki, sən necə müsəlmansan ki, Allahın yaratdığına əmr verirsən, hökm verirsən ki, ölsün? Görürsüz, uyğun gəlmir. Çünki müsəlman bilmirlər nədir, İslam bilmirlər nədir, dini bilmirlər nədir. Kör-köranə dinə gedirlər və kapalarına nə gedən akitacılar doldurulurlar, təbliğatlar onlarla danışılırlar. Ona görə də bax bu məsələlərdə biz çox ehtiyatlı olmalıyıq, təbii ki çox ehtiyatlı olmalıyıq. Da mən demirəm ki Fələstin dövləti, indi dövlət deyək də, bunlar zamanında Asala terror təşkilatına nə gedən dəstəklər veriblər. Ermənlərə nə gedən, bunlar dəstək veriblər. Mən bundan artıq da danışmıram. Yetərcə danışmışam, demişəm, yazılıbdı da. Hökumətə buna baxsınlar da. Hı. Heç olmazsa Zori Palayın kitabı var. Oxusunlar. Hə, əlbəttə ki, Yəsir Ərəfətdən görüşünə haqqında xatirələrini yazıbdı. Yəsir Ərəfət buna hansı təkliflər edir, hansı məsləhətlər verir. O məsləhətləri ki, biz və Türkiyə dövləti bu günə gedər zərər çəkirlər. Məs Yəsir Ərəfətin məsləhətindən sonra Zori Balay qayıdır gəlir Ermənistanda və 70-ci illərdən sonra Asala terror təşkilatı yaranır. Bunun ideoloji təbliğatçısı, məsləhət verəsi şəxs kimdir? Yəsir Ərəfət. Və Yəsir Ərəfətdə bilirsiniz ki, məlumdur da, o vaxt Sovetin dövründə KGB-nin 101-ci agenti.